Saatlı rayon Dövlət Aqrar İnkişaf Mərkəzinin nümayəndəsi Vəkil Baxşəliyev bildirir ki, taxılçılıq üçün əsas amillərdən biri agrotexniki qaydalara vaxtında əməl etməkdir. Elə bu məqsədlə sahələrdə birinci yemləmə işləri aparılır. Ümumilikdə becərmə mövsümündə 350 kg gübrə verilməlidir ki, bundan 70%-ə qədəri birinci mərhələdə, qalan 30%-i isə ikinci yemləmə mərhələsində aparılır. Bizim bu bölgədə 115 hektar hal-hazırda bu formada bunun biraz inkişaflı vəziyyətdə taxıl sahəmiz var. Və hal-hazırda azot gübrəsi səpirik taxıllara. Hektarı təxminən 150-200 kg indi səpilir. Baxır yerdə hansı yerə 200 kg, hansı yerdə 150 kg lazımdır, o səpilir. Təxminən mart ayının 20-sinə yaxın da ikinci azot veriləcək. Bu ilə gübrə işimiz tamamlanacaq. 90 hektar yerdə bir 50 hektar buğda, bir 40 hektara yaxın arpa əkmişəm. Şükür, bugünə qədər elə motorla, ya təbii su ilə suarmışam. Normaldır, çıxışma ilə baxanda ürək açan, hələ ki ürək açandı. İndi suarmışam, indi hal-hazırda içərisində olduğumuz deməli sahəni suarmışam, arpadır, suarmışam. Ona görə indi tam arat olanda, yəni içərisində texnika işləyə bilən vaxtı, birinci deməli ziyan vericilərə qarşı dərman səpdirəcəyəm və ondan sonra deməli yemləmə verəcəm. Bunun əhəmiyyəti odur ki, bu qidadır. Bu bitkinin bu da hal-hazırda bitkiyə lazım olan qidanın demək verilməsi prosesidir. Demək ümumi nəzərdə tutulan normanın 60-70% hal-hazırda verilməlidir ki, bitki onu asanlıqla mənimsəyə bilsin. Fermerlərin vaxtında subsidiyaları alması nəticəsində artıq gübrələr əldə olunduğu üçün sahələrdə birinci yemləmə mərhələsi normaya uyğun aparılır. Artıq 40% sahədə gübrələnmə prosesi yerinə yetirilib və işlər davam etdirilir. Cəmilə Nəsirqızı, Aydın Yavərzadə, Dünya TV.